İlin sonuna dək Rusiya, Çin və Birləşmiş Ərəb Əmirliklərinə ixrac missiyaları, həmçinin ölkəmizə 3 alıcı missiyası təşkil olunacaq. Made in Azərbaycan brendinin təşkili ilə bağlı mexanizmlər çərçivəsində yerli sahibkarlara ilin sonuna dək fərqli sertifikatlar da təqdim ediləcək. Ötən il Abşeronda 146 nəfər özünü məşğulluq proqramına qoşularaq biznes planlarını uğurla müdafiə edib aktivlərlə təmin olunublar. Bu proqrama qoşularaq dövlətin verdiyi aktivlər sayəsində öz arzusunu reallaşdıranlardan biri Cəbrayıl rayonundan məcburi köçkün Şəhla Qasımovadır. Təlimlərdə iştirak edib, hazırladığı biznes plan qəbul olandan sonra tikiş sexi üçün lazım olan avadanlıqla təmin edilib. Burada milli geyimlər, milli ornamentdə olan aksesuarlar, kuklalar hazırlayır. Dolanışığı xeyli yaxşılaşıb, hətta tikiş sexinə bir işçi də götürüb. Bir dəst paltarı, məsələn, 35 manata tikirik, burada haradasa bizə 15 manat gəlir qalır. Bu da ailəmizin dolanması üçün bizə çox böyük köməkdir. Ondan başqa biz burada paltarları təmir edirik, təzə yeni paltarlar tikirik. Yəni bu layihəyə qoşulandan sonra mənim həyat şəraitim çox yaxşı olub. Bu il isə Abşeron rayonunda 78 işsiz vətəndaş təlimlərə cəlb edilib. Ölkə üzrə isə 8 ayda özünü məşğulluq proqramına 7267 nəfər qoşulub. Onların da təxminən 47% və ya 2555-i sosial müdafiə ehtiyacı olanlardır. Özünü məşğulluq proqramından əlavə vətəndaşlar işsizin dostu layihəsinin imkanlarından da istifadə edirlər. Bu layihə çərçivəsində Abşeronda 770 nəfər işsiz vətəndaş ödənişli ictimai işlərə cəlb olunub. Onlardan biri Səbuhi Şəfiyev Xırdalan şəhərindəki parklarda bağban işləyir. Gəldim Xırdalan parkına və işə düzəlmişəm. Hal-hazırda burada yaşıllaşdırmada işləyirəm. Ot bitməklə məşğulam, suvarmaqla məşğulam. Öz işimdən zövq alıram və insanlar da burada gəlib zövq alırlar. Rövşən Nəsibov da işsizin dostu layihəsinə qoşulmaqla işlə təmin olunub. Həvarələrə qulluq edirəm, vaxtı-vaxtın işləməyinə nəzarət edirəm, təmizliyinə nəzarət edirəm. Kim vaxtında işləsin ki, millətimiz gəlib istirahat edəndə fəvarələrdən sərinlik alsınlar, rahat dincəlsinlər. İşsizin dostu, işsiz vətəndaşların iş yeri tapmaqlarına kömək edən uğurlu layihədir. Layihəyə qoşulan vətəndaşlara təklif edilən iş yerləri əsasən yaşıllaşdırma və abadlaşdırma, eləcə də sosial xidmətlə bağlı olur. Onlarla bağlanan əmək müqaviləsi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əmək müqaviləsi bildirişi üzrə elektron informasiya sistemində qeydiyyatdan keçirilərək rəsmiləşdirilir. Bu da həmin şəxslərin sosial sığorta sistemində qeydiyyata alınmaqla gələcəkdə pensiya hüquqlarının yaranmasına da yol açır. Samir Səfərov, Rövşən Ağalarov, Orxan Qasımlı, Səmayə Quliyeva, Xəbərlər.